Arvad ərinə deyir ki, mən ölsəm nə vaxt evlənərsən? O deyir ki, sən torpağın quruyandan sonra mən evlənərəm. Opa. Bir şayət elə gətirir ki, bu arvad ölür. Kişi nə vaxt gəlir qəbirsanlığa görür torpaq yaşdı. Torpaq qurumur, qardaş. İl keçir, illər keçir, nə vaxt gəlir bu torpaq qurumur. Bir günlərimdə gələndə görür ki, qayını qəbirsanlıqdan çıxdı. Deyir ki, sən burada neynirsən? Deyir, rəhmətlik bacı keçinməmişdən qabaq mənə dedi ki, sənə bir vəsiyyətim var. Neynirsən elə? Qoy mənim o torpağım qurumasın. İndi gəlir hərdən suluyub gedirəm. İndi istəyirəm bu sağlığı içək, o dünyadan bu dünyanı idarə edən qadınların sağlığı.